Deməli belə Asiya ölkələrini izah etməyə çalışacağam inşallah. Müəllim, Deməli bayram deyil, bu həftə biraz keçməyək də əlavələri. O bir həftələr olar, keçək. olar, olar. Çünki baxmayın da evə gələn olur, gedən olur. Bildim ha, aydındır. İndi onu danışarız inşallah sonda. Deməli, siz bilirsiniz ki, yoldaşlar, Asiya İkinci Dünya Müharibəsindən sonra ümumiyyətlə Asiyanın siyasi xəritəsində əsaslı dəyişmələr oldu. Müharibəyə qədər Asiya ölkələri demək olar ki, hamısı müstəmləkə idi və yarım müstəmləkə idi. Yalnız İran, Əfqanistan, Cənub-Şərqi Asiya regionunda, məsələn, baxın, bu hissəyə mən sizə göstərim. Deməli, Cənub-Şərqi Asiya regionunda burada biz deyəcəyik ki, Tayland və bir də Şərqi Asiya regionunda, baxın, bu hissədə təbii ki, bir dənə dövlət, o da Yaponiya idi ki, bunlar siyasi cəhətdən müstəqil dövlətlər sırasına daxil idilər və hal-hazırda Asiyanın siyasi xəritəsində 45-dən artıq müstəqil dövlət mövcuddur. Bu ölkələr ərazilərinin ölçülərinə, təbii sərvətlərinə, həmçinin də siz bilirsiniz ki, sosial və iqtisadi inkişaf səviyyələrinə baxdıqda bir-birindən kəskin fərqlənirlər. Məsələn, bunların içərisində ən nəhəng dövlət hansıdır? Əlbəttə ki, məlum məsələ Çindir. Bildiyiniz kimi, kiçik ölkələr isə, əlbəttə ki, burada Cənub-Şərqi Asiyada biz bunu göstərsək, məsələn, bura biz Brüney dövlətini deyə bilərik. Bundan əlavə Brüneydən başqa biz milyard tonlara neft ehtiyatına və hər sakinə 25 min dollar illik gəlirə, 25 mindən artıq illik gəlirə malik olan Cənub Qərb Asiya ölkəsindən danışa bilərik. Söhbət burada məsələn Kuveyt dövlətindən gedir. Onu da yadda saxlayaq. Və kasıb ölkələrdən hesab olunan, adam başına 200-300 dollar illik gəlirə malik olan Cənub Asiya ölkəsi və dünyanın ən sıx ölkəsi kimi verilən, baxın bu hissədə Cənub Asiya regionunda Bangladeş'in adını çəkə bilərik. Bunu da yadda saxlayaq. Yoldaşlar, burada teokratik monarxiya dövlətlərindən, Cənub-Qərb Asiyada teokratik monarxiya bir hakimiyyətin dini ruhanilərin əlində olması idi. Səudiyyə Ərəbistanının adını çəkə bilərik konkret olaraq. Dünyanın ən qədim dövlətlərindən biri olan İranın və ən sonunda da biz müstəqilliklərini yenidən bərpa etmiş Mərkəzi Asiya ölkələrinin adını çəkə bilərik. Məsələn, Mərkəzi Asiyada siz ölkələrə fikir verirsəniz, bura Türkmənistan, Özbəkistan, Qazaxıstan, Qırğızıstan, Tacikistan və Monqolistan aiddir. Yoldaşlar, siz bilirsiniz ki, Asiya ölkələri İkinci Dünya Müharibəsindən sonra xüsusilə də sosial iqtisadi inkişaf səviyyələrindəki fərqlərə görə bir-birinə kəskin fərqləndi. Məhsuldar qüvvələrin inkişafında qeyri-adi sıçrayış edən əsas ölkə bilirsiniz ki, haradır? Asiyanın ən güclüləri. Bura təbii ki, biz qeyd eləyəcəyik. Yaponiya dövləti aid olacaq. Baxın, bu Yaponiyada görəcəksiniz ki, burada Yaponiya bütün ölkələri ötdü keçdi və ABŞ-a yaxınlaşdı iqtisadi güc baxımından. Yaponiya ilə yanaşı onun belə deyim də nisbətən yaxınlığında yerləşən başlıca olaraq Yapon kapitalı və texnologiyası hesabına inkişaf edən Şərqi və Cənub Şərqi Asiya ölkələri demək olar ki, hamısı, yəni söhbət burada Şimali Cənubi Koreyalardan gedir. Söhbət burada təbii ki, bir iki ölkə var ki, onlar istisna olmaqla, bu Cənub Şərqi Asiyada məsələn biz onları deyəcəyik ki, bunlar istisnadır. Deməli, Myanmar, Laos, bir də Kamboca. Bunlar istisna olmaqla, digərləri yeni sənaye ölkələri sırasına daxil oldular. Yeni sənaye ölkələrinə. Deməli, istisnalar Myanmar, Laos və Kamboca. Qalanları yeni sənaye ölkələrinə daxil oldular. Bununla yanaşı bir sıra Asiya ölkələri onların sosial iqtisadi inkişafını ləngidən çətinliklərlə qarşılaşmışdır. Və Asiya dünya həyatında olduqca böyük rol oynayır. Burada dünya əhalisinin 60%-dən artığı yalnız iki dövlətdə. Söhbət burada Çin və Hindistandan gedir. Görürsünüz yoldaşlar, Hindistan və Çin dövlətləri. 2,3 milyarddan artıq təsəvvür edin. Əhali burada məskunlaşıb. Beynəlxalq əmək bölgüsündə Asiya ölkələri həm yanacaq və xammalla, həm də son illərdə sənaye məhsullarının istehsalı ilə çıxış edirlər. Yoldaşlar, Asiya ölkələri iki iqtisadi coğrafi mövqeyinin başlıca xüsusiyyəti olaraq Avropadan Hind və Sahil ölkələrinə gedən mühüm dəniz yollarının üzərində yerləşirlər. Xüsusən də biz bura deyə bilərik Cənub-Şərqi Asiyanı. Cənub-Şərqi Asiya ölkələrinin tranzit mövqeyi olduqca yüksəkdir. Burada bəzi ölkələr var ki, onların böyük bir problemi var. Okeana çıxışı yoxdur. Təbii ki, burada biz qeyd eləyəcəyik, bu Cənub-Şərqi Asiyada bir ölkədir, Laosdur. Bu Cənub Asiyada Nepal və Butan dövlətləridir. Bu təbii ki, Mərkəzi Asiyanın bütün ölkələridir. Bunların okeana çıxışı yoxdur. Yoldaşlar, burada biz qeyd eləyəcəyik ki, okeana çıxışı olmayan digər bir ölkə Cənub-Qərbi, belə deyək ki, Asiya regionunda Əfqanıstandır. Onu da siz bilirsiniz ki, okeana çıxışı yoxdur. Yoldaşlar, Asiya ölkələri iqtisadi coğrafi mövqeyində
Asya'nın bütün ölkələrinin, yəni bu ölkələr istisna olmaqla, digərlərinin dənizə çıxışı mövcuddur. Təbii resurslar baxımından baxdıqda, bütövlükdə Asiya ölkələri təbii resurslar müxtəlif növləri ilə zəngindirlər. Dünyanın ən iri neftli qazlı yataqları İran körfəzinin sahilləridir, Mesopotamiya balığıdır. Həm də İndoneziyada, Brüney və Myanmada və digər Asiya ölkələrində yerləşir. Dolaşır Hindistanın dəmir və manqan filizləri, yadda saxlayaq, Hindistanda biz qeyd edəcəyik. Dəmir və manqan filizləri geniş yayılıb. Eyni zamanda biz qeyd edəcəyik ki, Türkiyə və Filippində, mən burada Filippini sizə ayrıca göstərmək istəyirəm. Filippin və Cənub-Qərbi Asiya regionunda, baxın burada Türkiyədə, siz bilirsiniz, dünyaca məşhur olan xromit filiz ehtiyatlarının dünya əhəmiyyətli qiymətləndirilir bunlar. Dünyanın ən iri qalay Wolfram qurşağı gözəl yoldaşlar. Bunlar harada yerləşir? Gəlin nəzər yetirək. Dünyanın ən iri qalay Wolfram qurşağı Cənub-Şərqi Asiya regionundadır. Siz bilirsiniz ki, burada Myanmar və İndoneziya arasında yerləşir. Myanmadan İndoneziyaya qədər olan ərazilərdə, Myanmar, Tayland, Malayziya və İndoneziya bölgələrində əksər ölkələrin yeraltı sərvətləri hələ kifayət qədər öyrənilməmişdir. Asiyanın su ehtiyatları da zəngindir. Bu ehtiyatlar əsasən ərazi üzrə qeyri-bərabər yerləşir. Cənubu və xüsusilə də Cənub-Şərqi Asiyada çay şəbəkəsi sıx, çaylar çoxdur. Məsələn, bura Cənub-Şərqi Asiya regionu, bu hissədə Cənubi Asiya regionu, burada çay şəbəkəsi nisbətən çoxdur. Amma Qərbi və Mərkəzi Asiyada quraq ərazilər və səhralar üstündür. Söhbət burada hardan gedir? Bu Mərkəzi Asiya gördüyümüz kimi. Burada da yoldaşlar biz qeyd eləyəcəyik. Bu da Cənub-Qərbi Asiya regionu. Bu regionlarda səhralar üstündür. Tropik səhra və subtropik eyni zamanda mülayimlərdə okeanlardan uzaq yerləşmə, Qaraqum, Qızılqum kimi səhraların Mərkəzi Asiyada geniş yayılmasına səbəb olur. Yoldaşlar, su problemi bir çox ərazilərdə təsərrüfatın mənimsənilməsi üçün ən mürəkkəb problemlərdən biridir. Dağlıq relyef çayların hidrolojik əhəmiyyətini artırır. Torpaq örtüyü, siz bilirsiniz ki, Cənub-Cənub-Şərqi Asiyanın məhsullardır. Cənub-Qərbi və Mərkəzi Asiyanın əksər ölkələrində külək eroziyası, yəni eol prosesi hesabına torpaqların məhsuldarlığı aşağı qiymətləndirilir. Meşə resursları, xüsusilə də rütubətli tropik meşələr daha çox Cənub-Şərqi Asiya regionundadır. Cənubi və Cənub-Şərqi Asiya regionunda olan meşələr isə əhalinin sıx cəmləşməsi ilə əlaqədar olaraq amansızca qırılmışdır. Bunu da biz əvvəlki mövzulardan qeyd eləmişdik. Əhali baxımından baxdıqda Asiyada əhalinin milli tərkibi olduqca müxtəlif və mürəkkəbdir. Dünya əhalisinin yarıdan çoxu Asiyada yaşayan 600-dən artıq dildə danışırlar. Bunu da belə yadda saxlayaq. Ölkələrin əksəriyyəti çox millətlidir ki, bu da mürəkkəb bir problem yaradır. Ərəbistan yarımadasının dövlətləri, Ərəbistan yarımadasındakı Ərəb dövlətləri, baxın bu regionu, Cənub-Qərbi Asiya regionu nəzərdə tutur. Ərəb ölkələri, eyni zamanda Yaponiya, Şimali Koreya, yəni Koreya Xalq Demokratik Respublikası da deyirlər olaraq və Yaponiya Respublikası bir millətli dövlətlər sırasına aiddir. Asiya ölkələri üçün bir də təkrarlayıram, Ərəb ölkələri, Yaponiya, Şimali və Cənubi Koreya ölkələri, bunlar bir millətli hesab olunur, digərləri isə çox millətlidir. Yaponiya, Çin və bir neçə ölkə istisna olmaqla demoqrafik vəziyyət yüksək təbii artım ilə səciyyələnir. Yaponiya ilə Çində siz bilirdiniz ki, gözəl yoldaşlar, onlar bugünkü gün, baxın, Çin dövləti və Yaponiya dövləti, onlar bugünkü gün ikinci tipdən birə keçmiş ölkələrdir. Yəni, onlar demoqrafik inqilab etmiş ölkələr hesab olunurlar. Yoldaşlar, siz həm də bilirsiniz ki, bir sıra ölkələrdə kəskin sosial problemlər var. Buna görə də əksər ölkələrdə ailə planlaşdırılması siyasəti aparılır. Asiya əhalisinin orta sıxlığı 1 kvadrat kilometr 105 nəfərin üzərindədir. Lakin regionlar və ölkələr üzrə əhali sıxlığında böyük fərqlər var. Ən sıx məskunlaşmış region Cənubi Asiya regionudur. Gəlin ona nəzər yetirək. Cənubi Asiya regionunda vəziyyət olduqca kritikdir. Burada siz bilirsiniz ki, 1 kilometr kvadratda 257 nəfərdən çox, o cümlədən də Bangladeşdə 833 nəfər, bəzi qeyri-dəqiq məlumatlar olsa da 1000 nəfərdən çox. Ən seyrək məskunlaşmış region isə təbii ki, burada biz qeyd edəcəyik ki, Mərkəzi Asiya regionudur. Mərkəzi Asiya regionunun ən sıx ölkəsi isə Türk dünyasından biz yaxşı bilirdik ki, Özbəkistandır. Bunu da belə yadda saxlayıq. Ən seyrəkləri isə Qazaxıstan və Monqolistan hesab olunacaq. Ardınca biz qeyd edəcəyik ki, Mərkəzi Asiyada 1 kilometr kvadrata cəmi 10 nəfər düşür. Məskunlaşmanın forması olduqca müxtəlifdir. Əksər ölkələrdə əhalinin böyük hissəsi kənd yerlərində yaşayır. Burada kənd təsərrüfatında daha çox qrup halında məskunlaşma mövcuddur. İstisna ölkələr var, bəzi Türk ölkələri, sahəcə böyük olanlar. Məsələn, biz bura Qazaxıstan, Türkmənistan, Qırğızıstan deyə bilərik ki, onlar dağınıq formada məskunlaşırlar. Urbanizasiya səviyyəsi dünyanın digər ölkələri, regionlarına nisbətən aşağıdır. Lakin onun artım, belə deyək, sürəti yüksəkdir. Yəni, əhali kəndlərdə işsizlik üzbatı var, iri şəhərlərə axın edir. Buna da biz əlbəttə ki, yalançı urbanizasiya termini kimi ifadə işləmişik.
Dolayısıyla dünyanın heç bir regionunda Asya'da olduğu kadar milyon şehir yoktu. Çünkü burada ile bir tane Çin veya Hindistan'ı götüren de bahsedir ki, orada kifayet kadar çok şehir var ki, o şehirlerde ahali sayı milyonu ötüp geçip, hatta diyerdim ki 30 milyonu ötüp geçip şehirler mevcut. Dolayısıyla Asya ülkelerinin ekseriyetinde feodal münasibetler, yani kapitalist istihsal münasibetlerine keçid mərhələsindədir. Bu grup ülkelerden biz Pakistan, Türkiye vesaire iktisadiyatında kapitalist münasibetler artık güçlendiğini görə bilərik. Bakın burada biz Pakistan'ı ve Cənub-Qərb Asiyada biz bu prosesde elbette ki Türkiye'nin adını seçə bilərik. Siz bilirsiniz ki başkalarının yani Myanmar ve Merkez Asya devletler iktisadi kapitalist münasibet keçid ve cəmiyyət sosyal iktisadi değişiklikler prosesi hal-hazırda getməkdədir. Üçüncü ölkələr, yani bura nə aiddir? Çin Xalq Respublikası, bura aiddir Koreya Xalq Demokratik Respublikası, həmçinin Cənub Şərqi Asiyada Vietnam ve Laos, bunlar hansı ki biz bunlara sosialist ölkələr demişdik, yani üçüncü ölkələr, Vietnam ve Laos, yoldaşlar bu ölkələrdə sosialist inkişaf yolu hal-hazırda qalmaqdadır. Qitədə təbii şəraitin müxtəlifliyi ayrı-ayrı ölkələrdə kənd təsərrüfatının müxtəlif sahələr üzrə ixtisaslaşdırılmasına səbəb olmuşdur. Məsələn, Cənubi, Cənub Şərqi və Şərqi Asiya ölkələrində əsasən əkinçilik üstünlük təşkil edir. Cənub Qərbi Asiya ölkələrində isə quraqlıq və az məhsuldar torpaq sahələri əkinçiliyi burada belə deyək Cənub Qərbi Asiya regionunda region olaraq deyir. Ya hər ölkəsində yox təbii ki. Region olaraq quraqlıq və az məhsuldar torpaq sahələri əkinçiliyi məhdudlaşdırır və burada əhali köçəri heyvandarlığın inkişafına şərait yaratmışdır. Mərkəzi Asiya ölkələrində isə, Mərkəzi Asiya, siz bilirsiniz, burada eynən Cənub-Qərbi Asiya kimi quraq regionda yollaşır. Burada da vəziyyətlədir ki, otlar istiqamətində heyvandarlıq yollaşır. Sularından geniş istifadəyə əsaslanan əkinçilik, xüsusən də Türkmənistan və Özbəkistanda pambıq, tərəvəz və Qazaxıstanda taxıl istehsalı inkişaf etmişdir. Yoldaşlar, kənd təsərrüfatına yararlı torpaq sahələri məhdud olduğundan Musson iqlimi, yəni söhbət burada gedir Cənubi, Cənub Şərqi və Şərqi Asiya regionundan. Bu ölkələrdə belə deyək, Musson iqlimi Cənub, Cənub Şərqi və Şərqi Asiya ölkənin çəltik becərilməsi mühüm yer tutur, dənli bitkilərdən. Mərkəzi və Cənub Qərbi Asiyada buğda yetişdirilməsi bahisə yer tutur. Beynəlxalq əmək bölgüsündə Asiyanın inkişaf etməkdə olan ölkələri həm kənd təsərrüfatı məhsulları ilə, burada söhbət çaydan, Cənub Şərqi Asiya regionunda təbii kauçukdan, həmçinin Cənubi Asiyada cuddan, tropik və subtropiklərdə pambıqdan, Hindistanda biz deyəcəyik ədviyyatdan, tropik və subtropik meyvələrdən, həm də hasilat sənayesi məhsulları, yəni söhbət burada neft və təbii qaz, manqan filizləri, Cənub Şərqi Asiyada siz bilirsiniz qalay filizləri, eyni zamanda dəmir filizi və kömür yataqları ilə çıxış edirlər. Yoldaşlar, Yaponiya dövləti, burada ada ölkəsi biz qeyd eləyəcəyik ki, Yaponiyada vəziyyət olduqca kritikdir. Nə mənada ki, burada xammal ehtiyatı mövcud deyil. Yaponiya son illər regionun bir sıra ölkələri Hindistan, Türkiyə, Qazaxıstan, Tayvan emalizi sənaye məhsullarının ixracatını genişləndirirlər. Bu ölkələrlə dünya bazarına nəinki ənənəvi toxuculuq, tikiş, ayaqqabı, həm də müasir elm tutumu məhsulları sarılırlar. Bu ara biz Yaponiyanın hesabına inkişaf eləmiş ölkələrdə elektronika, radio elektron sənayesinin üstün olduğunu görəcəyik. Mikroelektron inqilabı, siz bilirsiniz ki, Cənub Şərqi Asiya ölkələrindən, yəni Cənubi Şərqi Asiya ölkələrindən Koreya Respublikası, yəni Cənubi Koreya, eyni zamanda yoldaşlar Şərqi Asiyada Tayvanı və Cənub Şərqi Asiya regionunda biz qiymətləndirə bilərik Malayziya və Taylandı. Bir də təkrarlayalım, Tayland və Malayziyanı, eyni zamanda burada ada ölkəsi olan, baxın bunu, Singapuru. Yoldaşlar, bunlar xüsusi nəzərə çarpacaq dərəcədə öndədirlər. Bir də deyirik, mikroelektronika inqilabına görə. Tarixi, təbii və təsərrüfat fərqlərinə görə Asiyanın geniş ərazilərini 5 regiona ayırmaq olar. Ərazisinin böyüklüyünə və əhalisinin sayına görə, sənaye və kənd təsərrüfatı məhsulları istehsalına görə bu regionlar arasında Şərqi Asiya regionu birinci yerdədir. İlk əvvəl biz Şərqi Asiya regionunun izahına baxacağıq. Gəlin diqqət eləyək. Şərqi Asiya regionunda bu region oldu birinci. Cənub Qərbi Asiyanın neft ixrac edən ölkələri, həm də Türkiyə, Asiyanın ölkələri, Cənub Şərqi Asiya ölkələri sosial iqtisadi inkişafın orta səviyyəsinə çata bilmişlər və Mərkəzi Asiya ilə Cənub Asiyanın regionları, bir də deyirik, Şərqi Asiya 1, Cənub Şərqi Asiya 2, Cənub Asiya 3, Cənub Qərbi Asiya 4 və Mərkəzi Asiya 5. Deməli, biz Asiyanı 5 subregiona böldük. İlk izah edəcəyimiz regionumuzun adı Şərqi Asiya regionu və Yaponiyadır. Yoldaşlar, əvvəla biz Şərqi Asiya regionunun ölkələri haqqında məlumat verək. Bura aiddir Çin, paytaxt Pekin şəhəri olmaqla. Bilirsiniz ki, idarə olunması Respublika İnzibati Ərazi Quruluşu UNITAR-dır. Yaponiya, bildiyiniz kimi mərkəzi şəhər Tokio olmaqla inzibati ərazi, idarə olunma forması konstitusiyalı monarxiya, yeganə imperator buradaydı. İdarə olunma formasına görə UNITAR idi.
Şimali Koreya, yani Koreya Halk Demokratik Respublikası, bilirsiniz paytaxtı Pxenyan şəhəri, idarə olunması Respublika İnzibati Ərazi Quruluşluğunu itardır. Cənubi Koreya, Koreya Respublikası, Seul paytaxtı olmaqla, bura idarə olunma Respublika İnzibati Ərazi Quruluşluğunu itardır və Tayvan dövləti, baxın bu hissədə, paytaxt Taybey olmaqla, indi bilirsiniz Çinin tərkibində öyrənilir və Respublika unitardır. Və yadda saxlayın ki, bu regionun bütün ölkələri unitar dövlətlərdir. Sadəcə Yaponiyada konstitusiyal monarxiya, qalanlarında Respublika idarə etmə forması mövcuddur. Dolayısıyla Şərqi Asiya regionuna biz nəzər yetiririk. Deməli, Asiya ərazisinin dörtdə biri, əhalisinin isə beşdə ikisindən çoxu bu regionda yerləşir. Burada bir dənə Çinin əhalisi bu sayı sürətlə artır. Həm də nəzərə almaq lazımdır ki, bu göstəricilərin böyük hissəsi Çinin üzərinə düşür. Regionun bütün ölkələrinin birbaşa dənizə çıxışı vardır. Söhbət Sakit Okeana gelir. Sakit Okeanda daşınan yüklərin böyük hissəsi bu ölkələrin payına düşür. Onların hamısı dağlıq relyef üstündür. Bunun səbəbi Sakit Okeanın olduğu bölgüsündə yerləşmələridir. Yoldaşlar, siz bilirsiniz ki, zəngin su resurslarına malikdirlər. Çin, Koreya Xalq Demokratik Respublikası, yəni Şimali Koreya faydalı qazıntılarla zəngindir. Kənd təsərrüfatına yararlı torpaq resursları isə azdır. Koreya Respublikası istisna olmaqla, yəni Cənubi Koreya istisna olmaqla. Bu ölkələrin hamısının əhalisi demək olar ki, bir millətlidir. Regionda həm sosialist ölkələr, Çin və Koreya Xalq Demokratik Respublikası, həm də kapitalist ölkələr, Yaponiya və Cənubi Koreya Respublikası mövcuddur. Çinin Tayvanı özünün ayrılmaz tərkib hissəsi sayması bu məsələlərə aiddir. Bu regionun siyasi xəritəsinin sabit olmamasını sübut edir. Yoldaşlar, Şərqi Asiya tərkibində sosial-iqtisadi inkişaf səviyyəsi və s. görə bir-birindən fərqlənən ölkələr daxildir. Məsələn, əhalinin adam başına düşən sənaye məhsulları istehsalına görə orta dünya göstəricisindən geri qalan Çin, əhali sayı çoxdur deyə, dünya bankiri və zavodu sayılan Yaponiya bu regionda yerləşir. Başqa bir misal, dünya təsərrüfatında demək olar ki, təcrid olunmuş və qapalı iqtisadiyyata malik olan Koreya Xalq Demokratik Respublikası və dünya iqtisadiyyatı ilə intensiv inteqrasiya və inkişafa malik olan və açıq iqtisadi siyasət aparan Koreya Respublikası. Bir növ iki ölkə həddən artıq güclü, iki ölkə isə nisbətən daha zəif hesab olunurdular. İkinci Dünya Müharibəsindən əvvəl Vahid Koreyanın faydalı qazıntılarla zəngin və daha inkişaf etmiş şimal hissəsi, yəni Koreya Xalq Demokratik Respublikasının müasir dövrdə Koreya Respublikasından geri qalmasının başlıca səbəbləri ondan ibarətdir ki, yoldaşlar, onun uzun müddət dünya təsərrüfatından təcrid olunması və beynəlxalq əlaqələrdə özünü doğrultmuş iqtisadi formalardan istifadə etməməsi ilə əlaqədardır. Şərqi Asiya istehsal gücünə görə Asiya regionları arasında birinci yeri tutur. Ümumiyyətlə, Şərqi Asiyanın inkişafda olan regionlarına aid etmək belə deyim də, aid etmək səhv olardı. Əvvəla, müasir dünyanın iqtisadi sütunlarından biri olan Yaponiya buradadır və bu yaxın vaxtlarda inkişaf etmiş ölkələr qrupuna daxil olan Koreya Respublikası da burada yerləşir. Yeni sənaye ölkələri qrupuna daxil olan Tayvan demək olar ki, artıq inkişaf etmiş ölkələr səviyyəsinə çatıb. İkincisi isə bir sıra iqtisadi göstəriciləri, həm də əhalisinin sayına görə dünyada birinci, belə deyək, və ərazi ölçülərinə görə üçüncü yer tutan Çin bu regionda yerləşir. Orta sosial iqtisadi inkişaf səviyyəsinə çatmış Koreya Xalq Demokratik Respublikası və çox sahəli sənayeyə və bir də orta məhsuldarlı korporativləşdirilmiş kənd təsərrüfatına malikdir. Dolayısıyla burada biz Yaponiyadan əsas danışacağız. Gəlin Yaponiyaya diqqət edək. Deməli, söhbət nədən gedir? Yaponiya ərazisi və iqtisadi coğrafi mövqeyi baxımından baxdıqda Yaponiya əsasən dört böyük adadan Hokkaido, Honsu, Skoku və Kyushu deyək ki, adalarından ibarətdir. 4000-dən artıq da kiçik adası mövcuddur. Ərazi böyüklüyünə görə 372.200 kilometr kvadrat. Qərbi Avropa ölkələrindən yalnız 3 ölkədə, deməli, Fransa, İspaniya və Almaniyadan geri qalır. Yoldaşlar, Yaponiya Alyaska'dan söhbət nədən gedir? Alyaska'dan həmçinin Asiyanın şərq sahilləri boyunca İndoneziya adalarına qədər uzanan Sakit Okean seysmik qurşağındadır. Yəni odluq ölçüsündədir. Ona görə də Yapon adalarında tez-tez dağıdıcı zəlzələlər və vulkanlar baş verir və son dövrlərdə Yaponiyalı mütəxəssisləri zəlzələ üzrə ixtisaslaşmış, belə deyim, mütəxəssislər kimi qəbul edirlər. Bunun səbəbləri də var. Siz bilirsiniz ki, adamların belə deyim, tikdikləri binalar həddən artıq dəhşətli və dağıdıcı zəlzələlərə dözümlü hesab olunur. Bunlarla yanaşı Yaponiya üçüncü və yeraltı, belə deyək ki, zəlzələrin nəticəsində əmələ gələn dəniz silkələnməsinə, yəni olduqca böyük tsunamilərə məruz qalan bir ölkə hesab olunur. Hansı ki, tsunami dalğaları sahilə yaxınlaşdıqca hündürlüyü sürəti qalxır və 10 metrə qədər çatır. Güclü dağıdıcı qüvvəyə malik olan belə ləpələrdən, yəni dalğalardan daha çox Hokkaido və Honsu adasının şimal
Şərq hissəsi zərər çəkir. Yaponiyanın coğrafi mövqeyi ölkənin inkişaf yolunu ayrı, belə deyək ki, ayrı-ayrı tarixi mərhələlərdə müxtəlif cür təsir edib. Əvvəla müstəmləkə uğrunda belə deyim, bir ilə mübarizə aparan Avropa ölkələrindən uzaqlığı, bir növ 20-ci əsrdəki onlardan gizlənməsi, yəni müharibələrin olması ölkənin müstəqilliyinin saxlanılmasına kömək edib. Yəni yerləşdiyi region baxımından mən bunu deyirəm. Digər tərəfdən Yaponiyanın xarici dünyadan təcrid olunması, dünya ticarət yollarından uzaqda qalması uzun müddət onun təsərrüfatının inkişafını ləngidib. Həm də mənfi təsir edib. Amma müasir dövrdə bilirsiniz ki, zəngin təbii resurslara malik olan Asiya ölkələrinin, həmçinin də Rusiyaya, Avstraliya ittifaqına yaxınlığı və Sakit Okean yollarındakı əlverişli mövqeyinin Yaponiya üçün olduqca böyük əhəmiyyəti var. Ada mövqeyi dəniz təsərrüfatının inkişafına, həmçinin daxili və xarici iqtisadi əlaqələrin xarakterinə təsir edib. Bilirsiniz, yük daşımalarda birinci yer Yaponiya üçün əlbəttə ki, gəmi nəqliyyatı, yəni dəniz nəqliyyatı hesab olunur. Çünki ada dövlətidir. Təbii ki, ölkənin özünün daxilində, quru üzərində avtomobil və dəmir yollarının böyük bir sıxlığı mövcuddur. Yəni, amma biz dəmir yolu, avtomobil yollarını beynəlxalq ticarətdə güclü deyə bilmərik ada ölkəsi olduğu üçün. Dolaşıq. Dövlət quruluşu baxımından Yaponiya konstitusiyalı monarxiyadır. 1947-ci ildə qəbul edilən konstitusiyaya görə imperator, yəni söhbət burada dövlətin və xalqın birliyinin simvolu hesab olunur. İmperator hökumətin məsləhəti və razılığı ilə dövlət işlərində fəaliyyət göstərir. Ali qanunverici orqan nümayəndələr və məşvərətçi belə deyim, palatalardan ibarət olan parlamentdir. Yaponiya beynəlxalq aləmdə özünün rolunu və nüfuzunu artırmaq məqsədi öz iqtisadi potensialından fəal istifadə edir və müxtəlif ölkələrdə kredit verir. Eyni zamanda təmənnasız köməkliklər göstərir. Amerika Birləşmiş Ştatlarından sonra BMT-yə ən çox üzvlük haqqı verən ölkə təqribən ildə 100 milyon dollar. Bütün bunlarla əlaqədar Yaponiya ona da Təhlükəsizlik Şurasına daimi üzvlük yerinin verilməsini tələb edir. Hansı ki, o 5 daimi üzv var, bilirsiniz BMT-də. ABŞ, Britaniya, Fransa, keçmiş SSR indiki Rusiya və bir də Çin. Bu qədər yardım eləməsinə görə də Yaponiya söyləyir ki, ona da BMT-də daimi üzvlük verilməlidir. Əhalisinin formalaşması, demoqrafik vəziyyəti, milli və dini fərqlərinə gəldikdə isə Yaponiyanın qədim əhalisi Cənub-Şərqi Asiyadan köçüb gələnlərdir. Artıq 8-ci əsrdə Yaponlar demək olar ki, bütün etnik qrupları özlərinə qarışdıraraq bir xalq kimi formalaşıblar. Lakin yalnız qədim Ayn etnik qrupu asimilyasiyaya məruz qalmamış və yığcam qrup halında Hokkaido, baxın şimal tərəfdə, həmin o Ayn qrupu Hokkaido adasının şimalında yaşayırlar. İndi Yaponiya özü bir millətli dövlətdir. Əhalisinin 99%-dən artığı Yaponlar təşkil edir. Ölkədə 700 minə qədər Koreyalı, 100 minə qədər də Çinli yaşayır. Bunlar da çox az, belə deyim, 100 milyon üzərində olan bir xalq üçün çox kiçik bir rəqəmdir. Dini fərqlərə baxdıqda Yaponların əksəriyyəti ölkələrinin həyat tərzində din və ailə ənənələrini qoruyub saxlayırlar. Bilirsiniz ki, adət ənənələrə baxdıqda burada adət ənənələrinin gözlənilməsi hər bir mədəni Yapon üçün zəruri şərt sayılır. Yapon millətinin mənəvi əxlaq simasının formalaşmasında Konfutsilik, yəni bu Çində də var idi bilirsiniz, Sintoizm və Buddizm dinləri daha böyük təsir göstərib. Yaponiya üçün dinlərin qarşılıqlı surətdə bir-birinə kök salması, din azadlığı və dini zəmində ixtilafların olmaması xarakterikdir. Başlıca dinlərlə yanaşı ölkəyə ilk dəfə 16-cı əsrin ortalarında Avropalılar tərəfindən gətirilən xristian və yeni dinlər, yəni söhbət burada ictimai dindar hərəkatlardan gedib fəaliyyət göstərir. Bu cərəyanlar Xristiyan İslam dinlərində də üstün cəhətlərini, bəşəriyyətin yeni fəlsəfi fikirlərini xalq kütləsi arasında geniş yayırlar. Və bilirsiniz, Yapon dindarlarının əksəriyyəti eyni zamanda bir neçə dinə mənsub ola bilər. Ona görə də rəsmi statistikaya görə əhali arasında dindarların sayı 20-ci əsrin sonunda 211 milyon nəfər əhalinin ümumi sayından xeyli yüksəkdir. Yəni bu o deməkdir ki, bir insan bir neçə dinə sahib ola bilirdi. Milli xüsusiyyətləri. Dolaşır, Yapon milli xarakterinin əlamətləri arasında əməksevərlilik, ənənələrlə bağlılıq, təbiətlə vurğunluq və qənaətçilik, belə deyək, ailə başçısına tam itaətçilik xüsusi fərqlənir. Yaponlar fədakarlıq, eyni zamanda əməyə, belə deyək də, qatılır, əmək prosesində zövq alırlar. Hətta ən kiçik torpaq sahəsində belə Yapon bağça salmağa və onun görkəmini yaxşılaşdırmağa can atır. Təbiətlə qayğı, məhəbbət ilə yanaşır. Ona görə də biz deyəcəyik ki, insanların xoş təəssürat bağışlayan və sevinc gətirən dəyişiklik etməyə təşəbbüs göstərir. Dolaşır, gül və ağaclarla fərəhlənmək milli ənənəyə çevrilib. Burada sakura ağacının çiçəklənməsini ən gözəl milli bayram kimi qəbul edirlər onlar.
Yolaşır gözəlliyə meyil bütün xalqların səciyyəvi xüsusiyyətdir. Lakin Yaponlarda bu meyil milli ənənələrin ayrılmaz tərkibi səsidir. Ümumiyyətlə, ənənəçilik Yapon millətinin əxlaqının keçmiş və milli xarakterinin mühüm əlamətini çevrilib. Yolaşır say və təbii artım baxımından baxdıqda, əhali 1920-ci ildən başlayaraq, hər 5 ildən bir əhali siyahıya alınır. Əhalinin sayına görə dünyada birinci 10 ölkə sırasına daxildirlər. Hələ bu vaxt, yaxın vaxtlara da ki, Yaponiyada milli cəhətdən yetkin əhalinin təbii artım sürəti yüksək idi. Lakin sonradan yaşayış səviyyəsini qaldırmaq məqsədi aparılan demoqrafik siyasət nəticəsində, söhbət burada doğma nəzarətdən gedir, əhali təbii artımı sürətlə aşağı düşmüşdür. Artıq orta məktəblərin yuxarı siniflərində ailə planlaşdırılması əsasları üzrə məşğələlər aparılır və indi Yaponiya əhalinin artım sürətinə görə Avropanın inkişaf etmiş ölkələri ilə eyni səviyyədə durur. Yəni 0,2, 0,3 faizə qədər, yəni 1000 nəfərə 2-3 nəfərə qədər. Demoqrafik siyasətə həm də urbanizasiyanın yüksək səviyyəsi xeyli təsir edib. Bilirsiniz ki, Yapon demoqrafların hesablamalarına görə təbii artım gələcəkdə də azalacaq. Çünki doğumun aşağı düşməsi davam edir. Onların fikrincə ölkə əhalisinin ən yüksək səviyyəsi 2010-cu ilə çatacaq 130-132 milyon nəfər. Yəni artıq keçmişik buranı. Sonradan isə tədricən azalacaq və sabit vəziyyət alacaq, yəni 126-131 milyon nəfərə yaxın. Yaponiyanın orta uzun ömürlüyünə görə 80 ildən artıq dünyada bilirsiniz birinci yeri tutur və son illər doğumun azalması və orta ömür müddətinin uzanması sayəsində əhalinin qozalma prosesi gedir. Buna biz demoqrafik qozalma demişik. Yaponiyada digər inkişaf etmiş ölkələrə nisbətən sürətlə gedir. 1970-ci ildə əhali arasında yaşı 65-i ötüb keçənlərin sayı 7%, 2000-ci ildə bu rəqəm 20%, 2025-ci ildə bu rəqəmin 25%-ə çatması gözlənilir. Təbii ki, millətin qocalma prosesi ilə yanaşı gənclərin payının da aşağı düşməsinə görə bilərik. Bu da təbii ki, təbii artım tempinin aşağı düşməsi ilə bağlıdır. Yoldaşlar, son illər Yaponiyanın səhiyyə və sosial təminat proqramları dəyişir və bu proqramlar yaşlı insanların tələbatına uyğunlaşdırılır. Bununla da Yaponiya ümid edir ki, ölkə əhalisinin ümumi qozalma prosesi bu proqram yaşlı insanların sağlamlığını, ictimai həyatda onların fəallığını qoruyub saxlayacaq və bu da bütövlükdə cəmiyyətə xeyir verəcəkdir. Yoldaşlar, əhali, onun zəhmətsevərliyi və əqli səviyyəsi Yaponiyanın əsas milli sərvətidir. Bildiyimiz kimi heç bir xam malı böyüdüləcək miqdarda xam malı olmasa da Yaponiya dünya bazarında liderliyini qoruyub saxlaya bilir. Gəlin onu da nəzər yetirək. Elmi texniki inqilab iqtisadi cəhətdən fəal əhalinin təxminən 50%-in strukturunun əhəmiyyətli dəyişikliklər edib. Zəhmətkeşlər arasında ixtisaslı kadrlara üstünlük təşkil edir. Fəhlə ixtisasının artırılması üçün belə deyək, sahibkarlar tərəfindən yaradılan kursların rolu böyüdür. Yaponiya dünyada ən sıx məskunlaşan ölkələrdən biridir. 1 kvadrat kilometrdə 340 nəfərdən çox. Yəni Azərbaycanla müvafiq göstəricidən 4 dəfə çoxdur. Lakin sakinlərin 4-də 3-dən çoxu şəhərlərdə yaşadığından kənd yerlərində sıxlıq xeyli azdır. Yolaşır, Yaponiyanın urbanizasiya səviyyəsi yüksək olan ölkələr sırasına daxildir. Əhalisi 50 mindən artıq yaşayış məntəqələri şəhərlərə aid edilir. 2002-ci ildə böyük şəhərlərin sayı 200-ü keçib. Onlardan onu, yəni burada məşhur Tokyo, paytaxt şəhər olmaqla Tokyo, bundan əlavə Osaka, bundan əlavə Yokohama, indi burada qeyd olunmayıb yoldaşlar, görə bilməyib. Baxın burada Yokohama, Kitakyusu, ardınca biz deyə bilərik Nagoya şəhəri, baxın görürsünüz Nagoya şəhəri. Bundan əlavə biz Kyoto şəhəri, və biz Kobe şəhəri, baxın burada Kobe şəhərini görə bilərsiniz, Fukuoka təbii ki şəhəri, həmçinin Hokkaido adasında Sapporo şəhəri və Kawasaki şəhərlərinin adını çəkə bilərik ki, bu şəhərlər milyonçu şəhərlər hesab olunur. Şəhərlərin əksər hissəsi Honsu adasındadır, gördüyünüz kimi və siz bilirsiniz ki, onların çoxu şəhər aqlomerasiyasına çevrilib və Honsu adasının şərq sahillərindədir. Kyushu adasının şimal hissəsində. Baxın, Kyushu adasının da şimal hissəsindədirlər. Yoldaşlar, adətən Yapon megalopolisi və yaxud Tokaido adlanan şəhər arealı Tokyodan Kyushu adasının Fukuoka şəhərinə qədər uzanır. Yəni, baxın burada. Yapon kənd məskunlaşması üçün həm də qurub və səpələnən forması xarakterikdir. Sahil ovalıqlarda qədim suvarma çəltikçilik bölgəndə düzbucaqlı planlı düzülmüş kəndlər, dağlıq ərazilərdə isə çay boyunca xətti şəkildə düzülmüş kəndlər mövcuddur. Honsu və Hokkaido adaları isə, baxın Hokkaido və Honsu söhbət gedir, bir-birinə yaxın yerləşən ferma tipli məskunlaşma formaları da mövcuddur. Yolaşar, bir dəqiqə qalıb, təkrar qoşulunuz zəhmət olmasa, davam edək.